Dünyanı birbirine katan koronavirüs, 2019. ilin Oktyabrında kosmostan Çin üzerinde patlayan meteorit ile gelip, Big Az'ın Esoteric Rüya istinaden verdiği habere göre, bu iddianı Britanyalı Profesör Chandra Vikramsingh irəli sürüp, o hesap edir ki, koronavirus 40-60 derece şimal enlikler arasında atmosferde yayılıb. Çünkü esas infeksiya halları məhz burada aşkarlanıb. Profesör pansimiya nəzəriyyəsinin tərəfdarıdır. Bu nəzəriyyə əsasən kainatda həyat, kometa, meteorit və kosmik tozlar vasitəsilə yaranıb və yayılıb. Bəzi virusloqlar professorun bu fikri ilə razılaşmırlar. Çünki koronavirus 2019 elmə məlum olan digər koronaviruslara bənzəyir. Bu isə onun da insan bədəninə meteoritlə deyil, heyvanlardan daxil olduğunu göstərir.